Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Və salatu və selamu alə eşrafil ənbiyai vəl mursalin. Alə seyyidina nəbiyyina Muhammedin və alə alihi və səhbə ecmain. Rabbi şrah li sadri və yassir li əmri və ahlul uqdatan min lisani yefqahu qavli. Birincisi, əziz və dəyərli qardaşlarım, dəyərli müsəlmanlar, ilk öncə özümə, sonrasında hər birinizə uca böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsihət edirəm. Həqiqətən də Allah Subhanahu va Taala mübarək kitabında buyurur ki, sizin ən hörmətliniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır, yəni təqvalı olanınızdır. Allah Taala'dan qorxmaq, Allah Taala'nın üzərimizdə olan əmrlərini yerinə yetirmək, nəyi ki bizlərə qadan edibsə, nədən ki çəkinməyi əmr edibsə, o şeylərdən uzaq durmaqla bu təqva sifətini, yəni Allahdan qorxmaq sifətini qazanmış olaraq. İlk öncə Allaha sonsuz sayda həmd sənalar olsun ki, Allah Taala bizə belə bir fürsət verib, belə bir məclisdə toplanırıq, Allahı xatırlayırıq, Peyğəmbər sallallahu əleyhi və səlləmi xatırlayırıq. Bu nemətə görə həmişə Allaha şükür edin. Niyə görə şükür etməliyik? Çünki Allaha həmd olsun ki, bu məclis dünyada olan ən gözəl məclisdir. Yəni ikinci belə bir məclis yoxdur. İnsanların, fasiqlərin, günahkarların toplaşdıqları o içki məclisləri, qumar məclisləri, nə bilim, fuhuş, günah işləri olan məclislər. Yəni Allah Taala ki orada xatırlanırsa, orada peyğəmbər xatırlanırsa, o məclis ən gözəl, ən xeyirli məclisdir. Bu məclisdə həmişə dualar qəbul olunar, xeyir, bərəkət olar. Ona görə də belə məclislərin qədrini də həmişə bilin və dualarınızı da çoxaldın ki, əlhamdülillah, qoy tələbələrin dərsləri daha çox olsun, belə məclislər olsun, yığılsın ki, insanlar faydalansınlar. Vallahi ki, yəni indi imkanlar çoxdur. Bu internet şəbəkələrindən istifadə etmək, bu cür nə görsən, əvvəllər ancaq elə otururdu, danışırdıq, kasetə yazırdıq, o sonra kasetlə də nə edirdi? Yayılırdı. İndi isə daha çox imkanlar yayılmaq üçün. Ona görə də hər kəs gərək istifadə etsin ki, dəvət yayılsın. Sən bilmirsən ki, Allah Taala sənin bu danışıqları, bu səsi, bu dedikləri haralara çatdıracaq. Sən onu bilmirsən, amma Allah həmd olsun ki, bir də görürsən ki, illər keçir, qarşıya elə bir insan çıxır, elə şey deyir ki, qalırsan ki, subhanallah, doğrudan da gedib hara çıxır. Olur, çox olur elə şeylər. Ona görə də bizim üçün fərqi yoxdur. Bir nəfər oldu məclisdə, 50 nəfər oldu, 100 nəfər oldu, heç kim olmadı. Biz danışırıq. O şeyi bərəkət verməyi, o Allahın ayətlərini, Peyğəmbər sallallahu əleyhi və səlləm sözlərini insanların qəlblərinə çatdırmaq, o Allaha aiddir. Bizə aidiyyət yoxdur. Biz elhamdülillah öz sözümüzü deyirik Allah üçün, yayırıq. İnsanların qəlblərinə çatdırmaq isə Allaha aiddir. Qəlblərin də açılması, qəlblərin də başa düşməsi, o qəlb var ki, qəbul edir, elə qəlb var ki, qəbul eləmir. Yenə də Allahın əlindədir. Niyə görə görürsən, elə insan var ki, dəvət edən kimi dərhal başlayır namaza. Amma elə insan var ki, görürsən ki, illərlə dəvət edirsən, deyir elə qılacam, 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 bəhanələr axtarır. Amma elə insan var ki, görürsən ki, dəvət eləməmsən. Hardansa yol üstü elə keçəndə TikTokda girib, görüb, ya bu görün, baxın bu saqqalı nə danışır orada? Hə. Girib, yəni o saqqalıya qulaq asıb, qulaq asıb, qulaq asıb, doğrudan bu saqqalı düz deyir, nə deyir ki? Deyir, Allaha tabi olub, Peyğəmbərə tabi olub. Gedib o Allahsızlarla, dinsizlərlə, imansızlarla oturub durma. Xeyir, bərəkət Allahın dinindədir, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurduqlarındadır. Elhamdülillah, görürsən ki, hidayət olunub. Yəni ona görə də bu şeylər hamısı Allah Taala'nın əlindədir, qardaşlarım. Və hər birimiz də yəni bacardığımız qədər o dəvəti, Allahın dinini insanlara çatdırmağa çalışmalıyıq. İnsanlara çatdırmağa çalışmalı, müxtəlif yollarla, kim nə cür bacarırsa, kimin gücü nəyə çatırsa, o cür nədən etməlidir, dəvətini aparmalıdır. Deməli, burada bəzi nəsihətlər var, hansı ki, bunu alimlər nəsihət edirlər və bu nəsihətlər də hamısı Peyğəmbər sallallahu əleyhi və səlləmin sözlərindən, Allah Taala'nın kitabından götürülmüş nəsihətlərdir və hər birimiz üçün ibrətdir ki, oturaq, düşünək, ibrət alaq. Çünki təkrarlamaq möminə fayda verir. İnsan gərək həmişə ona nəsihət olunsun, ona başa salınır. İnsana başa salınmayanda, insana deməyəndə, insana nəsihət olunur, insan yaddan çıxardır. Çünki o, buradan alırsan, buradan da buraxırsan. Əgər bir gündə 10 dənə, 100 dənə ayə eşidirsən, hədis eşidirsən, hamısına riayət eləmirsən ki, hansısa birinə. Gərək də həmişə təkrar nə olsun, insana xatırlansın. İnsana xatırlandıqca, insan da unutqan daxil. Unutqan kəlməsindən törənir. Unudursan hər şey, ona görə dərhal ki, sənin yadıma salınmalıdır. Namaz da, Allah Subhanahu taala namazı da belə qurub ki, görürsən ki, 5 dəfə namaz gün ərzində zöhr qılırsan, Zöhrlə əsrin arasında 3 saat, 4 saat vaxt var. Görürsən insan dünya ilə başı qarışır, ora qaçırsan, uşaq dalıcan, onu bağçadan götür, bunu məktəbdən götür, onu apar oraya, bunu iş tapşırdılar. Gəlir, çatır namazın vaxtı, Allah yadıma düşür, oydu namazın vaxtı. Getdim səcdəyə, indi başladım dua eləməyə Allah Taala. Yəni Allah Subhanahu taala elə təyin edir ki, o namazda sən gün ərzində Allaha yada salasan. Yəni dünya səni aldatmasın, yaddan çıxarmasın. Yəni Allahı unutma. Ona görə də biz həmişə deyirik, Peyğəmbər sallallahu əleyhi və səlləm dediyini ki, yəni insanlara axirəti xatırlamaq üçün, insanın ölümü xatırlamaq üçün qəbirstanlığı ziyarət eləməlidir arada. Elə insan var ki, anası, atası illərlə də ölüb, heç gəlib deməyib. Heç gəlib baxmır, heç yad eləmir. Olmaz. Ana, ata dünyasını dəyişirsə, sən getməlisən. Ən azı 2-3 aydan bir gedib nə etməlisən? Ziyarət eləməlisən atanı, ananı, onlar üçün dua eləməlisən və həmçinin də ölümü nə etməlisən? Xatırlamalısan. Ölümü xatırlamalısan. Qəbirstanlıq elə yerdir ki, insanı xatırladır. Sənə deyir, bax, bax, görürsən, hamı yatıb. Hamı yatıb, bax, sən də gələcəksən bura. Sən də burada olacaqsan. Düşünmə ki, yox, mən hələ cavanam da, 20 yaşım var, 30 yaşım var, hələ 70 yaşında öləcəm. Yox, bir dənə bax ora, gör orada 2 yaşında da, 1 yaşında da var, körpə də var, bətindən çıxanda da var, öləndə. Hamısı var orada. İdmançısı da orada gedir, kasıbı da ora gedir, varlısı da ora gedir, prezidenti də ora gedir. Hamı ora gedir. Yəni Allah Subhanahu taala bu ölümdə fərq qoymuyor ki, bu varlıdır, bu imkanlıdır, bu vəzifəlidir, buna başqa cür olacaq, kasıba isə başqa yox. Hamı eyni. Eyni qaydada qəbir qazılır, kəfənlənilir, yuyulur, cənazəsi qılınır və aparıb dəfn olunur, əlhamdülillah. Ona görə də qəbirstanlıq ibrətdir ki, insan getsin o qəbirstanlığa, otursun, papağını qoysun qabağına, fikirləşsin ki, yəni bu dünyadan nə varsa mən köçəcəm. Ona görə də Allah Taala mənə bir bəlli bir ömür vaxt verib ki, mən o vaxtdan istifadə edeyim. İstifadə edeyim ki, sabah Allahın qarşısına çıxanda Rəbbimə cavab verə bilim. Deyim ki, ya Rəbbim, sən əmr etdiyin namazdır, orucdur, bunları etmişəm, ibadətləri yerinə yetirmişəm, sənin qarşında əyilmişəm, sənə səcdə etmişəm, sən məni yaratmısan, boy, buxun, qulaq, göz, qəlb, hər şey bəxş etmişsən, indi sənin qarşında əyilmək istəmirəm. Sənin qarşında əyilmək istəmirəm və hələ də deyirəm ki, eşi, qılaram da namazı, 5 günlük dünya deyə kim gəlib oradan? Kim gəlib oradan? Ona görə də yəni bu şeyləri deməmək üçün insan həmişə özünə xatırlamalıdır, yaddan çıxarmamalıdır. Çünki dünya insanı unutdurur. Dünya insana unutdurur hər şey. Allahı, axirəti, peyğəmbəri, iş, güc, dalınca qaçma, bunlar hamısı insana yaddan çıxardır. İnsanı çox yaddan çıxardır, insan unudur Allahı. Ancaq görürsən ki, yaxınlığı itirəndə yadıma düşür ki, Allah var, peyğəmbər var, qəbirstanlıq var. Olmaz, olmaz. İnsan Peyğəmbər sallallahu əleyhi və səlləmin buyurduğu kimi Allahı daima xatırlamalıdır. Ona görə də deyir ki, Allahın Rəsulu ki, ölümü, yəni Allah Rəsulu ölümü deyir, tez-tez xatırlayın. Yəni o dünyanın o ləzzətlərini deyir, paramparça edən ölümü tez-tez deyir, xatırlayın. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm niyə görə deyir ki, ölümü xatırlayın? Çünki özü də öldü. 63 yaşında dünyasını dəyişdi. Xəlilullah idi, Allahın dostu idi. Amma dünyasını dəyişdi. Allah Taala ayə nazil etdi ki, biz səndən qabaq heç kəsə əbədi həyat verməmişik. Sən də öləcəksən, onlar da öləcəklər. Vəssalam. Ona görə dünyada görürsən nə qədər o baş sındıran insanlar var ki, çalışırlar ki, o ölümün qarşısını alsınlar, nəsə dərman tapsınlar, cavan qalsınlar, ölümü, həyatı, vaxtı biraz uzatsınlar. Mümkün deyil. Yəni bugünə qədər bu qədər inkişaf gedib dünyada. Buradan əsas o ateistlərə, o dinsizlərə, imansızlara o sözümüzdür ki, yəni bu qədər professorlar, bu qədər dünya inkişaf edir. Texnika hər gün inkişaf edir. Hər gün yeni-yeni şeylər çıxır. Baxın, görün, insan yaradan var, insan düzəldən var. Heç olmasa heç nə demirəm. Heç olmasa insanın bu dişlər verib Allah Taala insana. Gör necə çıxır bu dişlər. Gör necə bu dişdən düzəldən var, qardaşlar. Düzəldir, hep protez düzəldir də. Sən başqa şey düzəltmir ki. Bekir oranı, nə bilim, keramikadan, nə bilim nədən, qızıldan. Ay, nə istəyirsən elə bu Allahın verdiyi deyil. Allahın verdiyi başqa şeydir. Allahın verdiyi diş. Hələ bu bir dənə misal deyil, qardaşlarım. Diş, göz, qulaq, burun. Gör nə qədər burunda hissiyatlar. O tüklər burunun içində tüklər çıxır. Bizdə yeyib camaat qırxır hamısını ki, yox, biraz yaxşı görsən. Qulağın içində tüklər var, dartıb çıxardır, qırxırlar ki, yox, pis görsən. Onların hamısının öz funksiyası var, qardaş. O Allah Taala o burunda tükləri çıxarmır, ha, bəs yerə. Qulağında sənin o tüklər boş-boşuna çıxmır. O. Allah Subhanahu taala o ilə səni bizə nə qədər xəstəliklərdən qoruyur. Allah Allah. Nə qədər sənə viruslardan qoruyur. Vallahi ki bu belədir. Biz bilmirik, deyirik ki, hə, görsən Allah Taala kişi ilə qadını fərqli yaradır. Niyə görə? Çünki qadın görsən zərifdir, incədir. Kişidə üzündə tük çıxır. Amma qadında çıxmır. Hə? Üzünü qırxanlar bilir də, üzünü qırxır, səhər tezdən durur, deyir, Allah, bu nədir? Tezdən gəl tük çıxır. Allah Taala sənə göstərir ki, sən kişisən də, sən erkək cinsindəsən, sən niyə qırxırsan bunu? Gəlir də qırxırsan yenə də gəlir, Allah Taala çıxardır. Amma qadında yox da, qadında çıxmır. Gözün sən Allah Taala fərqli yaradır. Ki sən bunu eləməlisən də 100 il bundan qabağa qədər götürsən, indi məsələn saqqal düzdür, indi moddur, indi hamı bəzəyir, zad edir, cəldir saqqal saxlayır. Amma saqqal dinimizin əmridir. 100 il bundan qabağa baxsan, elə götürüb ədəbiyyatı oxusan, nə bilim, fizika, kimya kitablarına baxsan, məktəbdə keçirilən hamı saqqallandır kişilər. Hətta mən müsəlmanları demirəm, xarici kafir ölkələrini götürsən, kitab əhli xristian, hamısı saqqallandır. Yəni hamı saqqal saxlayırlar. Yəni saqqal bu kişinin bəzəyidir. Yəni bunu Allah Subhanahu taala əbəs yerə kişilərə vermir. Özünü bu saqqalın saxlamağın nə qədər insana, kişiyə xeyri olduğunu gedin açın oxuyun da, baxın görün o bu ateistlər var, oxusunlar gözünə ki, saqqalın nə qədər insana xeyri var, faydaları var. Ümumiyyətlə, yəni dinin əmr etdiyi nə varsa, hər şey insana xeyirdir. Ola bilər ki, biz bilməyik. Düşünək ki, Allah Taala niyə görə bunu belə eləyib? Bunun bizə nə xeyri var? Onu biz bilə bilmərik. Amma Allah Subhanahu taala onu elə yaradıbsa sənin üçün, deməli onda sənin üçün xeyir var. O bir dənə misal var, deyir ki, o kişilərdən biri yolla gedəndə baxır görür ki, qarpız şey, bu necə deyirlər, sahəsidir. Yerdə bitir də, qarpız yerdə bitir də, uzana-uzana bitir, yerdə çıxır. Hə, baxır görür ki, göy ağac, sonra otur gedir, gör ağacdır, qoz ağacıdır. Baxır ki, qoz da ağacda bitir də, ki, balaca ağacın sözü. Ya subhanallah. Yəni burada nə hikmət var? O boyda qarpız sahədə yerdə bitir, bu boyda qoz ağacın üstündə. Gedir uzanır elə o ağacın altında dincələndə oradan qoz düşür başına. Deyir, indi onun yerinə qarpız olsaydı mənim başım nə olardı? Yəni Allah Taala bilir də hansını meyvəni harda çıxardır. Hansı meyvəni harda yetişdirir. Sən bilə bilməzsən, sən oturub fikirləşəcəksən ki, bu niyə belədir, baş sındıracaqsan ki, niyə məsəl üçün indiyə kimi biz may ayında bu qədər yağışlar görməmişdik, düzdürmü? İyun ayıdır, hələ havaya baxan. Yəni Allah Subhanahu taala hikmət sahibidir. Allah Taala bilir nəyi hasan edirsən, nəyi necə edir. Yəni bunun qarşısını almaq mümkün deyil. Elhamdülillah. Ona görə də insan bu şeylərə oturub fikirləşdi, düşüncüdür. Yəni insan özü üçün böyük bir ibrətlər, faydalar çıxardır. Oturub düşünürsən ki, elhamdülillah ki, Allah Subhanahu taala da məni yaradıb, hər şeyim yerindədir. Mən sağlamam da. Şikəstlər məsəl üçün həyatda görürsən, şikəst insanlar var, kasıb insanlar var. Evi eşiyi olmayan insanlar var. Bunlar hamısı insan üçün ibrətdir, qardaşlarım. Sən oturub baxmalısan ki, bax qardaş, mənim bir otaq, misal üçün deyirəm, sənin bir otaqlı evin var. Sənindir ev. Kirayə deyil. Mən özüm kirayə qalmışam. Gözü yumurdun, ay qurtarırdı. Uçurdun əl ayağa ki, gəlir indi qapını döyməyə. Pulu ver. Bu kirayə deyil, sənin öz evindir. Bir otaqda amma sənindir də. Amma elə adam var ki, kirayədə qalır. Elə adam var ki, küçədə qalır. Evi yoxdur, qardaşlarım. Sən buna görə Allaha nə etməlisən, həmd etməlisən. Məsələn, ya Rabbi, sənə şükürlər olsun, bir otağım var da, əlhamdülillah, heç kimə heç nə ödə, mənimdir. Və yaxud da sağlamlığın özü. And Allaha ki, vallahi ki, insana bir dənə xəstəlik gəlir, görürsən ki, insan hər şey burnundan gəlir. Arada bir dənə qripdir, baş ağrı olur. Nə yemək istəyirsən, nə iştahan var, nə ora getmək istəyirsən, nə bura çıxmağı, heç nə istəmirsən də, qardaş. Ancaq fikirləşirsən ki, tez bir dənə sağalım, özümə gəlim. Bax, indi sən sağlamsan, Allah Subhanahu taala sənə qol, qıç, qanad, hər şey veribdir, hər şey öz yerindəsən. Amma Allahın səndən istədiyi nədir? Allah gündə 5 dəfə ibadət eləyəsən, Allahın qarşısında eləyəsən, ona səcdə eləyəsən, namaz qılasan. Allah səndən bunu istəyir, səni sağlam yaradıb, qardaş. Yaradıb səni və deyir ki, mən səni yaratmışam, ibadət elə mənə. Sənin Allaha ibadət etməmək hüququn yoxdur. Yox deyə qardaşlarım. Yoxdur. İbadət sənin üçün vacibdir, ibadət sənin üçün fərzdir. Sən ibadət etmirsənsə, sən günah qazanırsan. Sən fikirləşmə ki, mən neynirəm? O bəziləri var, deyir ki, mən neynirəm? Mən günah qazanmıram axı, məsəl üçün, nə bilim, içki içmirəm, filan şey. Namaz qılmırsan, elə özü günahdır. Namaz qılmırsansa, günah qazanırsan. Hər gün günahdır. Çünki insan ki, həddi buluğa çatdı, qardaşlarım. Vəssalam. Namaz qılmırsansa, o günahlar sənə hər gün yazılır sənə. Yəni, Allah Subhanahu taala sənə yaradıb, sənə hər şey verib. Sağlamlığın yerində. Vallahi bax da, Bax şikəst insana hansı ki əli yoxdur, bax şikəst insana ki qolu yoxdur, gözü yoxdur. Səni Allah Teala sağlam yaradıb və sənə deyir ki, nədir? Mənə ibadət elə, mənim qarşımda əyil. Ona görə də görürsən insanlar nə edirlər? Hətta bunu belə insanlar problem eləyirlər özlərinə. Bəhanələr. Hələ də bir bəhanə gətirir. Biri deyir, nə bilim, institut oxuyuram, biri deyir, nə bilim, qoy məktəbi qurtarım, instituta girim, qılaram. Biri deyir, ay nə bilim, qoy evlənim, qılaram. Biri deyir, nə bilim, Moskvaya gedim. Hə, geyim ticarətim orada pullarım qalıb, geyim onları götürüm, namaza başlayacağam mən. Hərə bir dənə şeydir, bəhanələr gətirir qardaşım. Bunlar hamısı boş-boş bəhanələrdir. Bu bəhanələr də qardaşım ömrünün axırına kimi bitməyəcək. Hə, ömrünün axırına kimi bitməyəcək. Sən əgər bu dünyaya gəlmisən, bu dünya da imtahan diyarıdır. Sınaq dünyasıdır. Vəssalam. Burada heç kəs rahat ola bilməz. Kimsə deyə bilməz ki, filan kəsin filan qədər pulu var, milyarderdir. Bax, sən zahirən görsən ki, onun evi, eşiyi, ən bahalı başını. Sənə zahirən, çünki sən onun içində deyilsən, onun yanında deyilsən. Axı bəlkə də sən gedib girsən onun yanına, deyək ki, qardaş, gəl yerimizi dəyişək də. Mən sən həyatı yaşayım, mən sən mükəmmələm. O qədər elə insanlar var ki, Allah Subhanahu taala görürsən ki, o boyda pul, cah, cala, hər şey var. Bir dənə xəstəlik göndərir insana heç bir şey. Hər şey burnundan gəlir. Nə olsun ki, pul var. Amma elə insan var ki, kasıbdır, amma xoşbəxt. O deyir, bizdə insanlar var ki, xoşbəxtlik deyir nədir? Biri deyir puldadır, biri deyir nə bilim filan şeydədir. Xoşbəxtlik rahatçılıqdadır. İnsanın qəlbinin rahat olmasındadır. Bu boyda daxman var, hə? Daxmanın içərisində sən rahatsan. Allah həmd olsun, qəlbin çox rahatdır. Yəni sənin üçün o daxma, nə bilim, saraylardan da böyükdür. Hər şeydən də böyükdür. O insan özünü xoşbəxt hiss edir. Çünki niyə görə? Çünki bilir ki, onun Rəbbi var. O Rəbbinə arxayındır. Bilir ki, əgər Allah Taala dünyada quşların ruzusunu verirsə, o pişiyin ruzusunu verirsə, o pişik görürsən oradan gəlirsən də otur burada yemək yeyirsən. Görürsən bir dənə miyol deyir, çıxarırsan buradan bir dənə ət verirsən, getdi. Getdi o biri stola, o biri stoldan. Doydurdu, qarnını çıxdı, getdi, uşaqlarını yedizdirdi. Yəni sən fikirləşməlisən ki, Allah Taala onun ruzusunu verdirsə mənim əlimlə, hə? Mən Allahımı tanıyan, peyğəmbərimi ona ibadət edən mənim ruzumu verməyəcək Allah Taala. Allah Subhanahu taala sənə ruzu verəcək. Və ən böyük ruzu insana İslamın bəxş olunmasıdır, namazın verilməsidir. Bu ən böyük ruzu. Bundan böyük nemət ola bilməz. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm nə buyurur? Kim deyir 2 rükət sübh namazının sünnətini qılarsa, hə? Nədir onun faydası, xeyir? Dünya və onun içində nə varsa, hər şeydə nədir? Xeyirlidir. 2 rükət sübh namazının sünnəti. Bilirsiniz nə deməkdir? Bu oturub fikirləşə bilərsən. Abi 2 dənə rükət namaz qıldı. Bu necə dünyadan xeyirli olar? Sən bilmirsən. Sən onu qiyamət günü görəcəksən. Allah Subhanahu taala sənə göstərəcək və onu dəhşətə gələcəksən. Bəli. Sən dəhşətə gələcəksən ki, bu 2 rükət sünnət nə boyda savab olmuş. Nə boyda savab olmuş. Ona görə də yəni qardaşlarım, yəni elhamdülillah, yəni ibadət, Allahı tanımaq, peyğəmbərini tanımaq böyük bir nemətdir. Gözəllikdir, xoşbəxtçilikdir. Həm bu dünyada, həm də axirətdə. O insan ki, Allahını tanımır, peyğəmbərini tanımır, Quran-ı Kərimi bir dəfə açıb oxumuyor. O insan nə qədər varı, hər şey olsa da bu dünyada da bədbəxtdir, axirətdə də bədbəxt olacaq. Ona görə də Allahı, peyğəmbəri heç vaxt unutmaq olmaz. Hər şeyi insan itirə bilər. Allah Subhanahu taala onun əvəzini verəcək insana. Amma Allahını itirən, Allahını unudan, Allahını yaddan çıxardan insan, yəni bədbəxt insan. Allah qorusun. Yəni insan heç vaxt Allahını, Rəbbini tanımaq, yaddan çıxarmamalıdır. Sən hər zaman düşünməlisən ki, Allah məni görür, Allah məni eşidir, Allah mənim bütün əməllərimdən, bütün niyyətimdən xəbərdardır. Bilir mən nə istəyirəm, nə etmək istəyirəm. Allah Subhanahu taala qulunun hər bir şeyindən xəbərdardır. Hər bir işindən xəbərdardır. Sən qəlbində o ağrılar çəkirsən, fikirləşirsən, qəmgin olursan, məyus olursan. Allah Subhanahu taala hamısını bilir. Yəni elə bilmə ki, sənin Rəbbin onlardan xəbərsizdir. Hamısını bilir Allah Taala. Sən o anda, yəni həmin o sıxıntılar gələndə, sənə əziyyət gələndə, sən necə Allahı qarşılayacaqsan, Allaha qarşı necə gedəcəksənsə, Allah Subhanahu taala sənə qapıları hamısı açacaq. Elə insan var ki, görürsən o sıxıntılardan pis şəkildə çıxır. Etiraz edir Allaha. Bu nədir ya Rəbbi? Mən bu qədər namaz qılaram, mənim başıma belə bir şeylər gəlir. Bu niyə belədir? Allah qorusun. Əksinə sən nə edirsən? Deyirsən ki, ya Rəbbi, mən sənin əlində onsuz da. Sənin əlindəyəm. Mənim bütün həyatım, ömrüm, hər şey sənin əlindədir. Sən nə istəyirsən onu da eləyəcəksən mənə. Bu xəstəliyi göndərmisən, bu nə bilim kasıbçılığı göndərmisən, bu sıxıntını göndərmisən, bu çətinliyi göndərmisən, bu əziyyətdən də mənə çıxardan sən olacaqsan. Qurtardı getdi. Allah bir də görürsən elə rahatçılıq gələcək insana ki. Allah Subhanahu taala səni çıxardı. O Yunus əleyhissalamın o balıq udanda, o gedir zülmətlər içərisində. Niyə görə? Çünki öz qövmünü dəvətdən nə etmişdi? Küsmüşdü. Qövmünü dəvət eləyəndə Əziyyətə məruz qaldı. Qoybu onu qoğladı, acıladılar, pislədilər. O da küsdü onlardan. Çöndü, çıxdı, getdi və onu balıq udur. Deyir, əgər o tövbə etməsəydi, əbədi olaraq o balığın qarnında qalacaqdı. O orada başlayır yalvarmağa Allah Taala. La ilahə illə ənt subhanəkə inni kuntu minəz zalimin. Ya Rəbbi, səndən başqa batıl haqq Allah yoxdur. Həqiqətən də mən öz nəfsimə zülm etmişəm. Gör necə, yəni heç kəsi qınamır. Yəni Allaha etiraz eləmir, Allahı qınamır. Allaha qarşı çıxmır, özünü qınayır. Vallahi ki, sənin başına nə gəlirsə bilginən ki, sənin özündəndir. Allahdan heç nə yoxdur. Çünki Allah Subhanahu taala bəndələrini sevir, onlar üçün hər bir şeyin gözəlini istəyir Allah Subhanahu. Amma sən öz nəfsinə nə isə edirsən həyatda səhv, o səhv elədiyinə görə Allah Subhanahu taala səni cəzalandırır. Sələflər hər bir şeylərinə fikir verirdilər. Kimisə əgər filan yerdə aldadıbsa, neçə il bundan qabaq, Allah Subhanahu taala onun əvəzini səni gətirib qabağa çıxardır. Heç bir şeylə belə gəlmir insan həyatına. Vallahi ki, nəsə eləmirsən, oturursan fikirləşməyə, papavı qoyub qabağa fikirləşməyə. Mən nə eləmişəm ki, bu şey gəlib çatdı mənə. La ilahə illə ən subhanəkə inni kuntu minəz zalimin deyir. Allah Subhanahu taala mələklər deyir ki, ya Rəbbi, bu deyir yalvaran tanış bir insanın səsidir deyir. Sənin deyir qulun deyir, Yunus əleyhissalamın bir səsidir. Və nə edir? Allah Subhanahu taala onun tövbəsini qəbul edir və balığın qarnından onu çıxardır. Və başqa peyğəmbərlər də, Əyyub əleyhissalam ən varlı peyğəmbərlərdən idi. Övladlarını Allah Subhanahu taala alır, varı dövləti gedir. Allah taala onun bədəninə bir dənə xəstəlik göndərir ki, hamı ondan qaçır. Bir dənə zövcəsi qalır. Bir dənə zövcəsi qalır. O da zövcəsi gəlirdi ona, yeməyini verib çıxıb gedirdi. Yeməyini verib çıxıb gedirdi. Çünki bilir ki, ən çox imtahan olunan peyğəmbərlər olur. Ən çox imtahan olunan peyğəmbər. Allah Taala onları imtahan eləyir ki, insanlar baxsınlar ki, yəni düşünməyin də o peyğəmbərdir vəssalam. Baxın ona, ibrət alın. Mən onu ən çox şəkildə imtahan eləmişəm. Allahu akbar. Əyyub əleyhissalam, bütün insanlar ondan irgənir, qaçır, çıxır, gedirlər onun yanına. Allah Subhanahu taala şükr edir, səbr edir. Səbr edir. Deyir ki, ya Rəbbi, bu xəstəliyi də sən mənə göndərmisən. Mənim övladlarımı, mənim varım, dövlətim, nə var, hamısını sən almısan mənim əlimdən. Elhamdülillah. Sən vermişdin, sən də aldın. Və sələflər belə eləyiblər. Allah vermişdi, Allah da aldı. Bəli. Doğulan kimi sən milyoner doğulmursan ki. Sonradan Allah Subhanahu taala sənə var dövlət verir. O var dövlət də, qardaşlarım, vallahi ki, insana istənilən bir yaşda açıla bilər ha o qapılar. Sən elə bilmə ki, sənin indi 40 yaşın var, 50 yaşın var, kasıbsan vəssalam. Ola bilər Allah Subhanahu taala 51 yaşında sənə elə qapılar açar ki, özün şoka düşərsən ki, bu nədir? Hardan gəldi bu şeylər, var dövlət? Allah Subhanahu taala elindədir də. Allah Subhanahu taala hər şeyi eləyir. Ona görə də Əyyub əleyhissalam o səbirdə, şükürdə həmişə insanlara misal göstərilir. Baxın Əyyub əleyhissalama o boyda imtahanlar, sınaqlar gəldi, səbr etdi. Şükür etdi, Allah Subhanahu taala yenidən hər şeyi qaytardı ona. Və bizim üçün burada nəyə ibrət alırıq? Baxırıq, deyir ki, bəli, Əyyub əleyhissalam kimi. Hətta bizə o cür imtahanlar gəlmir. Ha, Allah Subhanahu taala Quranda buyurur ki, biz elə deyir, etdiklərinizin az bir hissəsini sizə datdırırıq. Az bir hissəsini Allah Taala deyir, sizə datdırırıq. Hamısını Allah Taala o elədiklərimizin qarşılığını bizə hamısını versə, bədbəxt olub gedər. Ona görə də Allah Subhanahu taala təkəbbürlüyü sevmir. Xoşlamır ki, insan təkəbbürlü olsun. Çünki Allah Subhanahu taaladır mütəkəbbir. Mütəkəbbir Allah Taaladır. Ona görə xoşlamır ki, kimsə təkəbbürlü olsun, yer üzündə belə lovğa-lovğa yerisin, məndən yoxdur desin, mən desin. Xoşlamır Allah Subhanahu taala insanın belini elə sındırar ki, o bir daha başını qaldıra bilməz yerdən. Ona görə də Allah Taala uca böyükdür, qüdrətli və qüvvətlidir, Rahman və Rahimdir, pak və nöqsansızdır. İxlas surəsinə baxın. Qul huvallahu əhəd, o Allah təkdir. Allahu saməd. Ehtiyaclı deyil Allah Taala. Möhtac deyil heç nə. İnsan möhtacdır hər şeyə. İnsan möhtacdır ayaq yoluna gəlməyə. Sən bir gün ayaq yoluna getməsən, qardın bütün iyi verəcək. Bir gün getməsən, həkimlər deyir ki, insan bir gün ayaq yoluna getməsə, o xəstəlikdir o insanda. Allahu akbar. Ayaq yolu bilirsiniz nədir, qardaşlarım? Ayaq yoluna niyə gəlirsən? Yediyin yeməklərdir də. Yediyin yeməklərdir ki, hansı ki, çıxırsan onlara ayaq yoluna. İnsan möhtacdır havaya, insan möhtacdır suya. Hər şeyə sən ehtiyaclısan. Amma Allah Subhanahu taala bunların heç birinə ehtiyacı yoxdur. Bunların heç birinə ehtiyacı yoxdur. Allah Taala deyir ki, mən onlardan məni yedirtmələrini, geyindirmələrini istəmirəm. Deyir, mən istəyirəm ki, bir dənə mənə namaz qılsınlar. Namaz. Çox şey istəmir Allah Taala. Valideyn öz uşağından nə istəyir? Ay oğlum, bax, qoşulma bu avaralara. Bax, siqaret çəkmə. Başqa şey istəmə. Oxu ginə. Allah Subhanahu taala qullarıyıq da biz. Bəli, bəli, bəli. O da bizim xeyrimizədir. O namaz bizim xeyrimizədir. Qardaş, Allah Subhanahu taala istəyir ki, biz namazı qılaq ki, qurtulaq. Biz ibadət eləyək ki, qurtulaq. Allahın əzabından, qiyamət günü sorğu-sualından. İnsan ehtiyacıdır. Qul huvallahu əhəd, Allahus saməd. Ləm yəlid və ləm yulad. O nə doğmuş, nə də doğulmuşdur. Subhan ayətə bax. O nə doğmuş, nə də doğulmuşdur. Ya sənin ağlına heç nə gələ bilməz, mümkün deyil. Necə ki, insanlar dedilər ki, İsa əleyhissalam Allahın oğludur. Bəziləri dedi ki, Allahdır. Nə bilim, buddistlər dedilər ki, bu Budda Allahın oğludur, filandır. Allah Subhanahu taala bu ayətlə göstərir ki, o nə doğulub, nə də doğmuşdur. Oxşarı sonra nə deyir? Ləm yəlid və ləm yulad və ləm yakun lehu kufuwan əhəd. Onun oxşarı, bənsəri, şəriki yoxdur. Sənin ağlına nə gələcəksə o Allah deyil. Mümkün deyil ki, sən insan Allaha təsəvvür etsin. İnsanlar çalışıblar da, məsəl üçün bütpərəstlər ilahlar düzəldiblər özlərindən, nə bilim, neçə dənə əlli, neçə dənə ayaqlı, filan filan. İnsanların öz fantaziyaları. Amma Allah Subhanahu taala o deyil. Allah taala o deyil. Ona görə deyir ki, onun oxşarı, bənzəri, şəriki yoxdur. Şəriki yoxdur. Amma bu ayətlər hamısı insan üçün nədir? İbrətdir, faydadır ki, insan Allahı unutmasın, Allahı daima xatırlasın. İnsan nə qədər Allahı xatırlayacaqsan, Allah taala da səni o qədər çox xatırlayacaq. Allah razı olsun. Allah Subhanahu taala bizi eşidib faydalanlardan etsin. Subhanakallahumma və həmdik, əşhədu ən la ilahe illə ente, əstəğfiruke və etûbü ileyk. Kimin nə sualı varsa verə bilər.